Yeni ili yeni hediyelerle karşılamak ülkemizde bir ənəniyə çevrilmiştir. Budur, Avropada en büyük ve yaraşıqlı sirklerden biri sayılan Bakı Dövlət Sirki ilk qonaqlarını kabul etdi. Aziz, sevimli, mehriban ve xeyxalq Şaxta Baba qarlı dağlardan, çovğunlu çöllerden, qalın meşelerden keçerek Bakılılara qonaq gelmiştir. Ölkəmizin ən məharətli sirk ustaları bayram günlərində Bakı sirkində çıxış edirdilər.